2022-ci ilin sonuna çatırıq və istədim ki, sizə 2021-ci ildə olduğu kimi müəyyən məruzələr verim. Yəni gördüyüm işlərə bağlı report verim. Gəlin başlayaq elə səhifəmizin izləyici sayından. Keçən il bu vaxtlar idi təxmini və mənim səhifəm izləyiciləri sayı 37 min idi. İndi isə yoldaşlar, nə az da çox səhifəmizin izləyiciləri 2 dəfə artmışdır. 75 min Əslində deyirdim ki, bu çox uğurlu rəqəmdir. Nəzərə alsaq ki, bu əyləncəli bir səhifə deyil, sırf olaraq təhsil səhifəsidir. Hələ-hələ bunun üstünə gəlsək ki, biz ingilis dilinin ənənəvi metodlarla tədrisini təbliğ etmirik, tamamilə mən deyirdim ki, Azərbaycan üçün büsbütün yeni olan, yəni self study tərzilə ingilis dilində öyrəlməsini təklif edirik. Bu rəqəm kifayət qədər ciddi rəqəmdir. Gəlin isə indi keçək detallara yoldaşlar. Mən xatırlayıram, keçən il bu vaxtları, təxmini mənə müraciət edən insanlar gün ərzində 10-30 arası dəyişərdi. Yəni bundan çox olmazdı, etiraf edim. Düzdür, maraqlananlar çox olurdu, yazanlar çox olurdu, minnətdarlığını bildirənlər çox olurdu, mənimlə razılaşmayanlar da olurdu və s. amma səhifəm bu qədər aktiv idi. Lakin yoldaşlar 2022-ci ilin ilkin 6 ayında intensiv çalışmalarımızdan sonra təxmini yaydan sonra Mürəgəb sürətlə artmağa başladı. Və hal-hazırda mən deyə bilərəm ki, mənim səhifəmə müraciətlərin sayı 10-30-un qarşısına bir sıfır əlavə etsək, 100-300 arası dəyişir. Bunu biraz təəssüflə qeyd edəcəyəm ki, mənə yazıb amma vaxtında cavab ala bilməyən insanlar da təsdiq edərlər. Bəzi hallarda hətta narazılıqlar yaranır. "Xan müəllim niyə gec cavab verirsiniz?" amma mən elə gəlir, məyyen qədər başa düşləndir, çünki fiziki olaraq mən təkəm səhifədə. Ona görə də bəzi gecikmələr olur. Amma xəbər ondanı etti ki artıq bəli ölkəmizdə də self study ilə ingilis dili öyrənməyə hazır olan insanların sayı durmadan artır. Yoldaşlar, konkret mənə müraciətlərin sayına gəldikdə işte. əslində bu sayı mən artıq itirmişəm. Amma self study paketləri ilə artıq dərsə başlayan insanların da sayı bu günləri yüzlərlədir. Burada bir məqamı qeyd etmək istəyirəm ki, müsbət bir cəhət ondan ibarət ki, adətən biz bu günləri kurslara üst tutanda əksər insanların yaşına diqqət etdiyimiz zaman bunların məktəbli və tələbələrdən ibarət olduğunu görərdik. Məsəl üçün siz də bu günləri ikisi bir araşdırma eləsəniz, bir kursa əgər bu gün 300 nəfər gəlirsə, onların mütləq əksəriyyəti tələbə və şagirdlərdən təşkil edilib. Yəni Artıq müəyyən bir yaş qrupundan, yaş kateqoriyasından yuxarı olan insanlar düşünürdülər ki, ya ingilis dilini 20-25 yaşa qədər öyrənəcək, ya da artıq bu yaşdan sonra bu mümkün deyil. Yəni çox kiçik faizi bunun mümkünluğuna inanırdı. Lakin self-study ilə ilk öncə onlara bir ümid gəldi. Çünki yenə statistikaa müraciət edirəm, mənə müraciət edən hər 100 insandan təxmini 70-i, bəli, qeyri-tələbələrdir. Yəni yaşı 25-dən yuxarı olan insanlar. Çünki bu insanlara biz ilk öncə ümid verdik və sonra inandırdıq ki, əslində dil öyrənməsi yaşa bağlı olan bir məsələ deyil. Bəli, mən etiraf edim ki, sənin yaşı nə qədər azdırsa, bir o qədər də sürətli və əziyyət çəkmədən dil öyrənə bilərsən. Çünki nəzərə alsaq ki, bu günləri 25 yaşından yuxarı orta statistik bir Azərbaycanlı yalnız dastərləmə məşğul olur. Onun artıq ailəsi var, onun müəyyən məsuliyyətləri var, işə gedir, zaman azdır. Ona görə də myself study ilə biz onlara nə təklif etdik? Dedik ki, baxın Əlavə heç bir zaman sərf etməyə ehtiyac yoxdur. Nə işdən çıxıb kursa getməyə ehtiyac var, nə də ki hansısa xüsusi bir zaman ayırmağa ehtiyac var. Sən sadəcə gündəlik həyatına nəzarət etsən, səhər durandan axşam yatağa qədər yolda keçirdiyin vaxt, işdə nə har fasiləsində olduğun vaxt, səhər duranda bir qədər axşam parkda gəzdiyin vaxt bunlar təxmini gün ərzində 3 bəzən 4 saat edir. Və yalnız bunlardan istifadə etməklə sən il ərzində mükəmməl ingilis sənəri ola bilərsən. Bizim təklif etdiyimiz paketlər hesabına bu günləri Mənzərə Real Statistika deyim yerə 52 yaşında belə mənimlə hal-hazırda işləyən insanlar var. 30-dan 40-a isə 2 faiz qədər çoxdur. Və onların da müttəq əksəriyyəti razılıq edirlər. Artıq ingilis dilini dərs kimi deyil, həyat tərzinə dönüştürərək öyrəndiklərini təsdiq edirlər. Amma gəlin dostlar, uğurlu tərəflərimizdən Savayı bu günləri müəyyən qədər yolunda getməyən işlərimizdən də danışaq. Etiraf edək ki, məndən hər paket alan insan finiş xəttinə gəlib çata bilmədi. Çatmaması səbəbləri subyektiv, obyektiv səbəbləri səhərə qədər saymaq olar, amma əsas səbəblərdən biri odur ki, yoldaşlar, mən o insanlarla danışanda, niyə işləmirsiniz, niyə davam etmirsiniz deyəndə onların gətirdiyi səbəb bu olmadı ki, proqram yaxşı deyil və ya da ki, mən bununla dil öyrənə bilmərəm. Əsas səbəb bu oldu ki, qısaca xülasə, tənbəllik. Yəni maçı vaşsızlıq, biraz iradə gücünün zəif olması və buna bənzər. Faq, ona görə də mən artıq ciddi şəkildə, xüsusilə son 6 ayda mənimlə paket alan insanlarla çalışıram ki, müntəzəm olaraq görüntülü şəkildə danışım. Çünki burada psixoloji məqamları kontrol etmək ən vacibidir. Və hətta elə oldu ki, öncədən paket alıb işləməyən insanlar yenidən başladılar və hətta onlar içərsin artıq Demək olar ki, qurtarmağa az qalan insanlar da var. Ona görə də mən təbii ki, bunları da nəzərə alacam. Bunlar necə deyərlər, bir feedbackdir, bir geri dönüşdür mənim üçün və çalışacağam ki, növbəti 2023-cü ildə bunların da öhdəsindən daha uğurla gələk. Çünki heç bir yerdə təbii ki, 100% -yüz nəticə ola bilməz. Həmişə çatışmayan nöqtələr var, olacaq da çatışmayan nöqtələr. Elə bizim öz üzərimizdə işləyərək onun öhdəsindən gəlməli və daha da inkişaf etdirmək üçün bizə lazım olan əslində müəyyən məqamlardır. Nə deyə bilərəm yoldaşlar? Mən sizlərə növbəti ildə xüsusilə o insanlara ki, artıq illərdir ingiliscə öyrənməyə çalışırlar amma bu də nail ola bilmirlər. O insanlar ki belə ümmiyyət eşməli görməyibl hələ. <laughs> Əminəm ki 2023-cü ildə yeni-yeni insanlarla tanış olacağıq. Yeri gəlmişəm yüzlərlə yeni insanlarla tanış oldum. Həkimlər, mühəndislər, dövlət məmurları olsun, özəl sektorda olanlar, insanlar və sairə-vəsairi çox maraqlı insanları da tanıdım. Əminəm ki bunlar daha çox olacaq növbəti ildə. Amma bura qədər gəlib də artıq ingilis dili öyrənmə travması olan insanlara səslənirəm ki Bəlkə self-study-dirsiniz. Self-study nədir, necə getmək olar bu barədə mən təbii ki bu gün danışmayacam. Kifayət qədər məlumatlar var. Bilməyənlər üçün də, bəlkə də ilk dəfə qarşısına çıxdıqları insanlarında demək istəyirəm ki, bir nəzər atın videolarıma. Əminəm ki peşman olmayacaqsınız. Amma bəli, self-study kifayət qədər iradə, məqsəd və məqsəd yönlü çalışmaq tələb edir və bu yolda da təbii ki Mən sizə dəstək olacağam, istər e, psixoloji baxımdan, istər nəsa də, də material, metod və digər baxımdan. Hər birinizə ancaq uğurlar arzu edə bilərəm dostlar və ümid edək ki, artıq 2023-cü ilin sonunda biz bu reportu bu məruzəni verəndə bundan daha yaxşı, daha məhsuldar, daha effektiv nəticələr barədə danışa biləcəyik. Hər birinizə uğurlar olsun, gözəl il, məhsuldar il və faydalı bir arzu edirəm. Sağ olun. Self-study paketi barədə ətraflı məlumat əldə etmək üçün Bize müracaat edin.